Salam, hər vaxtınız xeyir olsun. Ev satılır Gəncə şəhərində, təhsil idarəsinə yaxın, Muxtar Hacıyevdə 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Gördüyünüz kimi, səliqəli təmiri, qanunlu 3 otaqdır. Qiyməti 68 min manat. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055-365-6163. Təkrar edirəm. Gəncə şəhərində, Muxtar Hacıyevdə təhsil idarəsinə yaxın 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, qanunlu 3 otaqdır. Səliqəli təmiri, qiyməti 68 min manat. Qiymətdə cüzi razılaşması var.